Realdasız. Ümumi təhsil müəssisələrində yay məktəbləri uğurla təşkil olunub. Artıq 308 təhsil müəssisəsində yay məktəbləri fəaliyyət göstərir. Qeyd edim ki, yay məktəbləri 2 həftəlik ödənişsiz və könüllü əsaslarla təşkil olunub. Onu da vurğulayım ki, Təhsil Nazirliyində keçirilən sorğunun nəticələrinə əsasən yay məktəbləri təşkil olunub və ümumi təhsil müəssisələrində 1-4-cü siniflərdə həftədə 5 dəfə olmaqla gündə 4 saat, 5-10-cu siniflərdə isə həftədə 5 dəfə olmaqla 3-4 saat həyata keçiriləcək. Bu barədə daha ətraflı məlumatı Bakı Şəhər Təhsil İdarəsinin müdiri Mehriban Vəliyeva bizə daha ətraflı məlumatları verəcək. Mehriban xanım, artıq yay məktəbləri fəaliyyət göstərir. Nə məqsədlə təşkil olunub, hansı məktəbləri əhatə edir bu barədə? Çox təşəkkür edirəm. İlk növbədə hər kəsi salamlayıram. Artıq ayın 16-sından Bakı məktəblərində yay məktəbləri fəaliyyətə başlayıb. Bilirsiniz ki, bu 2 həftə sürəcək. Yay məktəblərin yaranma səbəbləri nə ilə əlaqədardır? Əsasən, payız ayında hərbi vəziyyət və pandemiya şəraiti ilə əlaqədar təhsildə yaranan boşluqları və müəyyən fəsadları aradan qaldırmaq üçün yay məktəblərinin təşkil olunması Təhsil Nazirliyi tərəfindən qərarlaşdırıldı. Bu da sosial şəbəkə üzərindən keçirilən sorğu əsasında müəyyənləşdirildi. 44% şəxs yay məktəblərinin təşkilinə razı idi və bunun da yanaşı Təhsil Nazirliyi qərar verdi ki, Azərbaycan məktəblərində yay məktəbləri təşkil olunsun. Yay məktəbləri 1-10-cu sinifləri əhatə eləyir. İbtidai siniflər üçün həftədə 5 dəfə 3 saat, 5-10-cu siniflər üçün isə həftədə 5 dəfə 3-4 saat keçirilməklə nəzərdə tutulur. Yay məktəblərinin əsas məqsədi keçirilmiş mövzuların, çətin mövzuların, zəruri mövzuların təkrarlanması, praktik şəkildə onların bir daha onlara dönüş edilməsi və çətin məqamların bir də uşaqlara izah olunması və həmçinin də uşaqların sosial-psixoloji inkişafının təmin olunmasıdır. İndi hal-hazırda biz 32 nömrəli məktəbdəyik. Burada çox gözəl yay məktəbi təşkil olunub və direktorla söhbətdə bugün bir 30 nəfər də ərizə ilə müraciət etdi deməyi əlbəttə bizi sevindirir. Yay məktəblərinin əhəmiyyətini, yay məktəblərinin vacibliyini yəqin ki, artıq valideynlər dərk eləyirlər. Onu da deyim ki, 308 ümumi təhsil müəssisəsində müxtəlif məzmunlu yay məktəbləri təşkil olunub. Bu yay məktəbləri STEM tətbiq olunan məktəblərdə STEM əsaslı yay məktəbləri, rəqəmsal bacarıqlı bacarıqlar əsaslı yay məktəbləri, proqramlaşdırma dillərinin tədrisi ilə bağlı yay məktəbləri və s. Və valideynlər müraciət eləyib könüllü şəkildə və ödənişsiz bu yay məktəblərində övladlarının həm asudə vaxtını, həm də onların təhsil səviyyələrini artırmaq üçün bu məqamdan istifadə edə bilərlər və mən düşünürəm ki, bunu bir fürsət kimi dəyərləndirmək və ondan istifadə etmək lazımdır. Ümumiyyətlə, yay məktəblərində əsas hansı fənlərə üstünlük verilib? İbtidai siniflərdə tədris dili, riyaziyyat və xarici dil, eyni zamanda bu fənlərin həyat bilgisi ilə, musiqi ilə, rəsimlə, inteqrasiyası və sosial, belə deyək, sosial fəallığı artırmaq üçün tədbirlərlə, məsələn, idman yarışları və s. digər yarışlarla, rəsim müsabiqələri ilə qatqılanması nəzərdə tutulub. 5-10-cu siniflərdə yenə də tədris dili, riyaziyyat və xarici dil, eyni zamanda müəssisənin ehtiyacına uyğun olaraq 3 fənni də özü seçmək şərti ilə yay məktəbləri təşkil olunur. Çox sağ olun, təşəkkür edirik ətraflı məlumat üçün. Bəli, ümumi təhsil müəssisələrində yay məktəblərinə böyük maraq var. Realı izləməkdə qalın. Sıradakı xəbərlərimizdə daha ətraflı məlumatları sizə çatdıracağıq.